Hoş gördük sizi dəyərlilər kimya həvəskarları, kimya öyrənənlər, şagirdlər, abonentlər, müəllim şəkibli və sertifikasiya imtahanına hazırlaşan dəyərli izivlərimiz. Bu gün sizinlə 2001-ci il 4-cü qrup B variantı sualların izahına baxacağıq. 51-ci sualdan baxırıq. C4N H4N O tərkibli birləşmədə oksigenin kütlə payını faizlə tapın. Oksigenin kütlə payınıdirsə üzərində yazaq. Karbon 12, hidrogen 1, oksigendə 16-dır onda olur burada ümmi kütlə 12n + 4n + 16n = 32n oksigen də 16n olduğundan deməli 16n-i böləcəyik 32-yə. N-a verəcəyik 100%, alacağıq 50%. Qısa formadan da baxmış olsaq, dəyərli izləyicilərimiz görürük ki, bu tərəf isə 16n eləyir, oksigendə 16n. Deməli 50-50 olacaqdır. Doğru cavab B. 52-ci sual. K aliun müsbət, dəmir 3 müsbət, NO3 mənfi və SO4 2 mənfi ionları saxlayan məhlul ilə OH mənfi natrium müsbət və xlor mənfi ionları saxlayan məhlulu qarışdırdıqda hansı maddə çökməyəcək? Bildiyiniz kimi burada dəmir 3 müsbət ionları və yəhətəki dəmir 2 müsbət ionları OH mənfi ionları ilə təyin olunur. Qonur rəngli çökməyə gətirəcək doğru cavab B bəndi Fe(OH)3. 53-cü sual 100 qram 92 faizli etil spirtini nə, nə qədərdir? 100-ün elə 92 faizini tapıraq eləyir 92 qram. Oksidləşməsindən alınan sirкә turşusunu 80 ml suda həll etdilər. Alınmış məhlulda turşunun kütlə payını faizlə hesablayın. Bildiyimiz kimi, dəyərli izləyicilərimiz, etil spirtinin oksidləşməsindən alınan sitrik turşusu 46 qramdan 60 alınır. Yazırıq 46-ya 60 qram alınırsa, götürdüyümüz miqdar 92-dir. 92-dən nə qədər alınar? 2 misli qədər, yəni 120 qram alınmış olar. 120 qramında 80 ml, yəni 80 qram suda həll etmiş olsaq, onda 120 + 80 aları 200 Məhlulda turşunun kütlə payını deyirsə, onda o meqə bərabərdir 120-ni bölürük ümumi məhlulun kütləsinə, 200 vururuq 100 faizə. Alarıq burdan 24. Bu öz istəyirəm 24 nədir? 100-nı 200 getdik qısara olacaq e, deməli 60, 60%. Doğru cavab olacaq 60 D bəndi. 54-cü suala baxırıq. Formulunu göstərən maddə haqqında hansı ifadələr doğrudur? Zülalların tərkibinə daxildir. Gördüyünüz kimi uşaqlar amin tursu verilib burada. Bildiyiniz kimi bu alfa alanindir. Suda məhlul olan lakmus qırmızı rəngə boyayır. Zülalların tərkibinə daxildir bu doğrudur. Suda məhlul lakmus rəngə boyayır. Qırmızı rəngə boyayır. Amin qrupası ilə karboksil qrupun sayı burada 1-in 1-ədir. Deməli lakmusun rəngi dəyişməyəcəkdir. İkinci yanlışdır. Propan turşusu ilə amonyakın reaksiyasından alınır. Xeyr, bu yanlışdır. Turşularla qələvlərlə və spirtlərlə reaksiya daxil olur. Bu doğrudur. Deməli, tərkibində amin qruppası və karboksil qrupu daxil olan maddələ həm turşularla, həm qələvilərlə, həm də spirtlərlə reaksiya daxildir. Doğru cavab burada 1.4 E bəndidir. 27 qram alüminium xlorid turusu ilə reaksiyasından 196 kilojolcu istiliyi ayrılmışsa, reaksiyanın istiliyi və neçə kilojol olar? 27 qram alüminiumun xlor turusu ilə reaksiyasından 196 kilojolcu istilik ayrılmışsa, reaksiyanın istiliyi effekti neçə kilojol olar? İlk öncə dəyərlilə izləyicilərimiz reaksiyana yazmaq lazımdır. Alüminiyum + xlor, çıxılır alüminium xlorid. Reaksiyan isli effektə adılmaqdır ki, dəyərlilə izləyicilər tam əmsallaşdırmalıyıq. Tam əmsallaşdırdıqdan sonra hesablaya bilərik isli effektini və beləcə reaksiya nı əmsallaşdırdıqda xlorun qarşısına 3, alüminiumun qarşısına 2, alüminium xloridinin qarşısına 2 və nəticədə alüminiumda qabağına 2 düşmüş olar. Bizə deyək ki 27 qramında 196 kilojol istiyi yarılmışda gördüyümüz kimi reaksiya da 2 mol alüminium, yəni 2 x 27 qram reaksiya daxil olub. Onda x buradan bərabər olar 196-nı 2-yə vuracağıq. Alacağıq 392. Doğru cavab A bəndə. 56-cı sual. Göstərilən elektron formullarında hansı azot atomuna aiddir? Çox pildidir sualdır. 1s2 2s2 2p3 olacaqdır. Doğru cavab C bəndə. Xemdə hansı maddələr oksləşməyə toxraya əsası ilə alınır. Buradan da qarışqa turusunun gümüş bir oksidləri əsasında bildiyiniz kimi qarışqa turusunda həm də aldeid qruppası var. HCOOH şəklində OH-la H qruppası yerini dəyişə bilər. Buna görə də gümüş bir oksidlə reaksiya daxil olduqda bildiyiniz kimi burada karbon qası, su və gümüş ayrılır. Əslində burada Dəyərlilə izləyicilərimiz karbonat turusuna oksidləşir, dərhal parçalanır. Karbonat turusu bildiyiniz kimi davamsız olduğu üçün karbon qazı plus su şəkilində ayrılacaqdır. Deməli x mütləq oksidləşmə-reduksiya reaksiyası ilə alınır. Variantda mütləq x olmalıdır. D variantını silirik. Natrium hidroksidlə reaksiyası mübadilə reaksiyası olacaqdır və burada alınacaq HCOOH üzərinə qəli natrium OH alınır burada natrium format plus su. Və bu reaksiya oxşuduğu reaksiyası olmadığı üçün variantdan y-ləri silirik. Növbəti reaksiyaya baxırıq. Aldığımız reaksiyada qarışqa tursun natrium duzudur. O da qarışqa tursu kimi gümüş bioksid və mis hidroksidlə oksidləşmə reaksiyalarına daxil olur. Nəticədə burada alınacaq natrium hidrokarbonat + su. Doğru cavab olacaqdır z və x, yəni e variantı olacaqdır. Molekulunda 3 hidroksil qrupu olan karbohidrati göstərin. Bildiyimiz kimi ribozada 4 hidroksil qrupu var, nişastada 3 nsayda hidroksil qrupu var, deoksiribozada 3, sakarozada 8, fruktozada 5 hidroksil qrupu olacaqdır. Doğru cavab 3 hidroksil qrupu soruşduğu üçün C bəndi. Burada diqqətli olmaq lazımdır dəyərli izləyicilər, nişastada da 3 nsaydadır. Xoş reaksiya ilə P4C3 manvi ionunu təyin etmək olar. Argentum nitrat məhlulu iştiraki ilə natrium P4 üzərində, yəni P4-ün həll olan duzu üzərində variant E bəndi olacaqdır. Ag3P4 burada çökmütüdür. Növbəti 60-cı sual. 6 qramında 4.8 qram karbon olan alkanın kimyə formulunu müəyyən edin. Bildiyimiz kimi, dəyərlilər izləyicilər CnH2n+2 alkanda 14n+2də 12 karbon varsa 6 qramında yəsadə 4.8. Burdan da n-i hesablamış olsaq 6 ilə 4.8 ixtisarlaşarsa burada qalacaq 0.4. 0.4 ilə 12 ixtisar gedəcək. Qalacaq burada 30. Dolur 14n + 2 = 30. 14n = 28. n də bərabər olacaq 2. Deməli bizim aldığımız karbohidrat cəmləcə C2H6 variant C2H6 C bəndidir. 61-ci sual hansı birləşmələr düzgün adlandırılmamışdır? Dəmir 3 hidroksid doğrudur. Quruquşun 2 hidroksid olmalı idi, yanlış verilib, quruquşun hidroksid verilib. Volfram 6 oksid, lakin volfram 3 oksid verilib, yanlış. Bizdən yanlışı soruşur deyə doğru cavab 2 və 3, yəni B bəndidir. 62-ci sual. Azot plus oksigen alınır 2 mol NO reaksiyası üçün hansı ifadə doğrudur? Tuz oksid alınır? Xeyr, tuzamla qatırmayan oksiddir. Endotermikdir. Bəli. Bildiyiniz kimi bu reaksiya endotermikdir. Doğru cavab soruşduğu üçün doğru cavab B bəndidir. Növbəti 63-cü sual. Hansı reaksiyaların sulu məhlulda getməsi mümkün deyil? Dəmir 3 sulfatın üzərinə natrium gəldikdə, natrium sulfat plus dəmir, xeyr, burada yanlışdır. E, natrium dəmir sulfat məhluludakı su ilə reaksiya daxil olur. Əvvəlcə natrium hidroksid əmələ gətirəcək. Natrium hidroksid dəmir sulfatla reaksiya daxil olub dəmir 3 hidroksid əmələ gətirəcək. Ona görə də bu reaksiyanı, birinci reaksiyanı belə şəkildə yazmaq olar. Fe3(SO4)3 üzərinə məhlulda natrium gəldikdə alınacaq dəmir 3 hidroksid Feus natrium sulfat plus hidrogen. Buna görə 1-ci yanlışdır. Dəmir 3 sulfatın üzərinə maqnezium gəldikdə maqnezium isə də plus dəmir bu mümkündür. Maqnezium dəmirdən aktivdir, sıxışdırıb çıxaracaq. Quruşun dəmirdən aktiv deyil, sıxışdırıb çıxara bilməsi 3-ü yanlışdır. Deməli doğru cavab B üzdə var. Artıq 1, 3 doğrudur. Doğru cavab Y. 3-cü isə daxil olur, doğrudur. 64-cü sual. Kalsium karbonat tamamilə termiki parçalandıqda kütləsinin neçə faizini itirir? Bütün kütlə 100%dir. Onun təklifdən 44 qram karbon qazı ayrıldığına görə, hər 100 qramına 44 ayrıldığı üçün, 100-ü 100%, 100 götürdükdə, deməli ayrılan hissə də olacaq 44% azalacaq. Doğru cavab C. Hansı reaksiyadan izomer molekula birləşmə alınar? Dəyərli izləyicilər, burada anelin təsvir olunub, nitrat torusunla reaksiyaya daxil olanda 2, 4, 6 vəziyyətində əvəzlanma reaksiyasına daxil olacaq və biz bunu ensiz də təsvirləyə bilərik. Deməli, A variantı ola bilməz. B bəndində hidroliz təsvir olunub, glukoza və ya nişastanın əmələ gələcəyi burda. Selluloza e, və ya nişastanın alınacaq reaksiyada glukoza, nişasta veriləcəysə alfa glukoza alınacaq. Selluloza e, verilərsə isə beta glukoza alınacaqdır. Deməli bu reaksiyada dimerikullu birləşmə alınmış. Yəni burada yazmışlar olaraq C6H12O6. Burada N, burada da reaksiyan yazmış olacaq. N sayda. NOCH, NOCH və NOCH bu reaksiya da alınır. Növbəti e, fenolun e, qarışqa tursinlə reaksiyası təsvir olunur, burada da alınmır. E, Naftr hidroksidlə burada hidroksil qruplarında əvəzlanma baş verəcək. E, Natriumla H, H əvəz olunacaq. Bunlar da deildir. E, və zəncirin uzanması ilə baş verən iri molekullu birləşmələrdə, gördünüz kimi vinil qrupu ilə butadiendə alınacaq. Butadien stirokalsku dəyin sterol kaskı. Doğru cavab E bəndidir. Hansı maddə ilə çoxatomlu spirtləri biratomlu spirtlərdən fərqləndirmək olar? Mis hidroksidin köməyi ilə doğru cavab D bəndidir. Burada dəyərli izləcilər reaksiyaları yazmış olsaq, e, burada alınan məhsulu təsvirleyək. COO natrium əgər 2 mol rəhsə daxil olarsa da indi tərkibində Mosaidə verdiyinə görə deməli bir əvəz olunacaq, biri qalacaq. H O O C. Ə e, tələftə otursunun e, bir qrupasında natrium ya da hər ikisində natriumla əvəz oluna bilər. Burda da ki, bildiyiniz kimi e, qarışıq turustub da fenoldur rəhsə daxil olmasında e, efirləşmə əsası kimi gedəcək. Burada e, fenol qrupu vasitəsilə qarşı qotursinlə reaksiyasına diqqət eləsək, burada alınacaq e, C6H5COH + su. Yəni burada ən sayda olduğuna görə bu lərin qarşısına N düşür. Yəni gördüyünüz kimi reaksiyaların heç birindən yeni molekula birləşmə alınmır. Tək doğru cavab E bəndidir. Növbəti sual 67-ci sual. Hansı karbohidracyanın hidrogen xlorid ilə 2-metil-2-xlorbutan əmələ gətirir? Deməli, 2-qat rabitə olan karbonda mütləq bir dənə metil radikalı olmalıdır və metil radikalı da 2-qat rabitəyə nəzərən ikinci yerdə yerləşməlidir. Burada 1 2 3 4. Burada isə nömrələsə 1 2 3 4, 2 dənə radikal düşür. Deməli B variantı ola bilməz. Burda 1 2 3 4 nömrələsə 3-cü də radikal düşür ola bilməz, çünki bizə 2 metr olmalıdır. Burda da e, 5 karbon var əsas zəncirdə, bizə 4 olmalıdır. Ona görə D bəndidir. Burda isə artıq 3 qat rabitə var. Yəni asitlensiya karbohidratdır. Doğru cavab tək doğru cavab A bəndidir. Buraya xəsanı açıq şəkildə yaza bilərik. CH2 CH3 CH2 CH3 üzerinə gələndə hidrogen xlorid alınacaq birləşmə reaksiyasından. Burda birləşmə reaksiyəsi getmiş olsaydı alken nümayəndə alınardı, həm də metil qruppası da ikinci vəziyyətdə yerləşməli idi. Burda ikinci vəziyyət yerləşə bilməz, çünki karbon 4 valentliyi burda tamamlanmamış olur. Burda alınacaq CH3 hidrogen çox hidrogenləşmişə, halogen də asetrogenləşmişə, nəticədə CH3 CCH3 xlor CH2CH3 alınacaq. Yəni 2 xlor, 2 metil, 2 metil, 2 xlor butan. Doğru cavab A bəndidir. 68-ci sual. CnH2n+ alınıb CnH2n+H2-cu reaksiyasında hansı üsullarla tarazlıq reaksiya məhsullarının əmələ gəlməsi istiqamətinə yönəltmək olar? məhsul tərəfə yönəltməli itirazlığı. Temperaturu, gördünüz kimi endotermik reaksiya olanda, temperaturu artırdıqda reaksiya düzünə məhsulun alınması istiqamətinə getdiyi üçün temperaturu artırmaq variantını seçməliyik, ya B ya da D. Azaltmaq variantları üzərindən xətt çəkirik. Təzyiq isə, təzyiqi artırdıqda həcmin çox olduğu tərəfə yönələcək təziqi artırdıqda həcmin az olduğu tərəf, təzyiqi azaldıqda isə həcmin çox olduğu tərəfə yönələcəyik, Leşatellier prinsipinə görə. Deməli, burada təzyiqə nə etməliyik? Azaltmalıyıq. Təzyiqi azaltmaq variantı, artırma, deməli, temperaturu da artırmaq təzyiqdə azaltma D bəndində olacaqdır. Doğru cavab D. 69. Hansı maddələ ağardıcı xasiyyəyə malikdir? Ozon, xlorlu əhə. Doğru cavab 1, 2, A bəndidir. Hansooksləşmə prosesi sulu məhlulda mümkün deyil. Bu fluoraytdır. Doğru cavab C bəndidir. Birləşməni beynəlxalq nomenklaturiyaya əsasən adlandırın. Nömrələnmə funksional qrup tərəfindən, yəni aldeid tərəfindən başlanacaq. 1 2 3 4 ən uzun zəncir seçilib və burada radikallar 2 3 3, 3 trimetil. Əsas zəncirdə 4 karbon var və aldeid qrupu saxladığı üçün sonunda al şəklisə olacaq butanal 2 3 3 trimetil butanal doğru cavab B bəndə. Keçid alırıq növbəti sualımıza. Qatı sulfat turşusunun xassələri haqqında deyilənlərdən hansı doğru deyil? Metallarla reaksiyasından hidrogen ayrılır. Elə tək doğru olmayan cavab belə A variantıdır. Hidrogen ayırmır. Növbəti 73-cü sual. Sxemdəki X və Z hansı maddələrdir? Ağar karbon piusü simoçdan fosfor alınırsa, təbii ki, bu fosforit mineralı olmalıdır. Kalsium 3PO42 fosforit mineralı, kalsium ortofosfat. Demə doğru cavab ya D-dir ya da E-dir. Fosforun oksigenlə reaksiyasına alınır P2O5. P2O5-in su ilə reaksiyasından isə temperaturda H3PO4 alınacaqdır. Ona görə doğru cavab D. Bir də həm reaksiyaları yazırıq burada. Ca3PO4-diki üzərinə gəlirik karbon pius Si3O2. Burada reaksiya da bilirsiz ki, alınacaq kalsium silikat, AlP4P+CaO. Fosfor, burada fosforun özünü yandırdıqda əsalanacaq P2O5. Dörd yazmışıqsa, burada fosfor şəklində verilib də, onda 4P şəklində yazırıq. P2O5-in də su ilə temperatur şəraitində reaksiyasına, yəni söhbət 100 dərəcə C-dəki reaksiyadan gedir. H3PO4 alınacaq. 74-cü sual. Eyni maddənin eyni kütləli 10% və 40% məhlulları qarışdırılarsa, alınan məhlulda həll olan maddənin kütlə faizini faizləməyə edin. Ədədlərin ortası tapılacaq. 10 + 40 / 2 alınacaq 25%li. Doğru cavab A-vəndidir. 75-ci sual. Zid maddəsini müəyyən edin. Asetilen üzərinə su, civə 2 müsbət tuzlan iştiraki ilə məşhur reaksiya bilirsiz ki, Kutscher reaksiyasıdır. Yazırıq burada asetilen üzərinə gəlir su. Alkin sırasının nümayəndəsi karbohidrogenlərdə yalnız asetilen civə 2 müsbət ionların iştiraki ilə Kutscher reaksiyası əsasında alınır aldeid, digər nümayəndələrlə keton alınır. Ancaq burada sirkalde idi. Sirkaldedinin id hidrogenləşməsində katalitik təbii ki, hidrogenləşməsində alınacaq etil spirti etil spirtin üzərinə natrium gəldikdə isə əvəzolma reaksiyasına daxil olaraq natrium etillat əmələ gətirəcək CH3CH2ONa. Doğru cavab natrium etillat D bəndində olacaqdır. Keçir 2001-ci il 5-ci qrup variant A sadə suallara 106-cı sual. Odunun yanması nəticəsində baş verir? Təbii ki, enerjinin ayrılması. C bəndi istiliyin ayrılır. E, 107-ci sual. Turusun formulunu göstərin. H2SO4 A bəndi. Ozon molekulunda neçə oksigen atomu var? 3. O3 şəkində yazılır. D. Hansı maddə spirtdir? Tərkibində hidrometil radikallar birləşmiş hidroksil qrupu D bəndi dəmir 2 sulfat birləşməsində dəmirin valensiyası necədir? Bildiyiniz kimi 2-dir. H2SO4-də dəmir 2 hidrogeni birbaşa əvəz eləyib. Buna görə də variant olacaqdır B bəndi. Beləliklə dəyərli izləyicilərimiz, sizinlə 2001-ci il 4-cü qrup B variantının da izahını etmiş olduq. Növbəti videolarımızda görüşənədək bəyənmə düyməsini basmağı unutmayın. Sağ olun.